Abadlıq, quruculuq və yenidən qurma işləri Hüseyin Seyidzadə küçəsi 13-17 və 20 Yanvar küçəsi 19A saylı binaları əhatə edən həyətyanı sahəsi 1 hektar olan ərazidə aparılıb. 1000 nəfərə yaxın sakinin yaşadığı bu ərazi artıq yeni görkəmdə onların ixtiyarına verilib. Biz çox sevinirik ki, bizim həyətimiz də belə abadlaşdı. Yəni, uşaqlar üçün əyləncə oldu. Maşınlarımız üçün yer oldu, özümüz üçün oturub dincəlməyə yer oldu. Abadlaşdırılmazdan qabaq bu həyət çox pis gündə olub. Heç bir deməli, uşaq burada oynaya bilmirdi, toz içində. Məhəllə deməli, ev toz içində idi. Ancaq hal-hazırda gördüyünüz kimi bütün deməli, pəncərlər qoyulub, seyf qapılar qoyulub. Layihəyə uyğun olaraq Hüseyin Seyidzadə küçəsi 13 saylı binanın fasadı, dam örtüyü əsaslı təmir edilib. Giriş qapıları, pilləkən qəfəsələrinin pəncərəsi, yağış suları axıdan boruları dəyişdirilib. Həyətdə asfalt örtüyü, qazon, tamet daşı vurulub, yeni bardürlər və kiçik tullantılar üçün zibil qutular qoyulub. Sakinlərin asudə vaxtının səmərəli təşkili üçün binanın həyətinə söhbətgah və oturacaqlar qoyulub. Həmçinin uşaq meydançası və idman qurğuları quraşdırılıb. Mövcud yaşıllıqlara qulluq göstərilib, müxtəlif növ həmişəyaşıl ağac və dekorativ çiçəklər əkilib, həyətdə işıqlandırma sistemləri də yenidən qurulub. Abadlıq quruculuq və yenidən qurma işləri hazırda Nəsimi rayonunun daha bir neçə ünvanda da aparılır. Rauf Məmmədov, Elşad Heydərov, ASTV Xəbər.